Salam, sabahınız xeyir olsun. İTV Xəbərin 9 buraxılışını təqdim edirik. Studiyada Murad İbrahimoğludur. Ermənistan işğalı altında olan 8 kəndlə bağlı müzakirə aparılır. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov ilin yekunlarına dair mətbuat konferansında deyib. Nazir bildirib ki, məsələ ilə bağlı rəsmi İrəvanın da müəyyən iddiaları var. Lakin yaşayış məntəqələrinin Azərbaycana aid olmasında heç kimdə şübhə yoxdur. Nazir həmçinin Azərbaycan-Ermənistan münasibətlərinin normallaşmasına dair gündəliyinə də toxunub. Ondan öncə kifayət qədər uzun fasilə vardı. Bu barədə biz məlumat vermişdik 70 gün. 2023-cü ildə də prosesin vacib tərkib hissəsi olan fiziki görüşlər bir neçə dəfə həyata keçirilmişdir. Ancaq son aylar ərzində burada bəlli bir durğunluq var. Yəni bilavasitə fiziki görüşlər keçirilmir. Düşünürük ki, 2024-cü ildə belə bir görüşlərin bərpa edilməsi və keçirilməsini biz şahidi olacağıq. Eyni zamanda bu müddət ərzində də, yəni vaxt itkisinə yol verməmək məqsədi ilə layihə üzərində bu qeyd etdiyiniz formatda hər iki tərəf işləri görür və ondan sonra bir-birinə bu layihələri həyata keçirir. 24-cü ildə də bu işlər davam etdiriləcək və düşünürəm ki, o cümlədən fiziki görüşlər vasitəsilə. İşğal dövründə erməni vandalizminə məruz qalan tarixi memarlıq abidələrindən biri də Ağdamın imarət kompleksidir. Ermənilər Azərbaycana məxsus tarixi kökləri silmək üçün kompleksdə dağıntılar törədib. Hazırda imarət kompleksində müvafiq qurumların dəstəyi ilə tədqiqat işləri aparılır. İki mərhələdən ibarət olacaq işlərin birinci hissəsi artıq yekunlaşıb. Araşdırmalar zamanı məlum olub ki, kompleks ərazisində 213 qəbir olub. Bizim tədqiqatçılar və antropoloji tədqiqatçılar onu göstərdi ki, bunlar həmin qəbirlərə, əsasən də 20-ci əsrin 30-70-ci illərinə aid olan qəbirlərə müdaxilə ediblər, başdaşlarını, sinə daşlarını tikinti material kimi istifadə ediblər. Bütün bunlar bizim tədqiqatçılarda öz əksini tapdı, qeydiyyatları apardıq. Biz bu tədqiqatları qardaş Türkiyədə, Hacettepe Universitetində və digər antropoloji laboratoriyada aparmaq istəyirik. Biz nəinki onların qohumluq əlaqələrini müəyyən edəcəyik. Həmçinin çox güman ki, kəllə beyin sümünün üzərinlərinin skan edilməsi vasitəsilə biz hətta həmin türbələrdə dəfn olunmuş xan ailəsinin sifət cizgilərini də ortaya gətirəcəyik. Anka 3 pilotsuz döyüş təyyarəsi ilk uçuşunu həyata keçirib. Uçan qanad quruluşuna, aşağı radar görüntüsü, yüksək sürət və daşıma qabiliyyəti kimi bir çox üstünlüklərə malik olan Anka 3 dizayn, konstruksiya və alt sistem təkmilləşdirilmələrindən sonra ilk uçuşa hazır vəziyyətə gətirilib. Qeyd edək ki, maksimum uçuş çəkisi 6,5 ton olan Anka 3 1,2 ton faydalı yük daşıya biləcək. Həm görmə daxilində, həm də kənarda rabitə ilə təchiz olunacaq Anka 3 xüsusi dizayn sayəsində çox aşağı radar kəsik sahəsinə malikdir. Amerika Birləşmiş Ştatlarının müdafiə naziri Lloyd Austin İsrailli həmkarı Yoav Qalantla telefon danışığı aparıb. Söhbət zamanı Qəzza zolağında vəziyyətin sabitləşdirilməsinə yönəlmiş tədbirlərə hazırlıq müzakirə edilib. Bu barədə Pentagonun mətbuat katibi Patrick Ryder bildirib. Qeyd olunub ki, Lloyd Austin Amerika Birləşmiş Ştatlarının İsrailin təhlükəsizliyini təmin etmək əzmində olduğunu yenidən təsdiqləyib. Austin həmçinin Qəzzadakı mülki əhalinin qorunmasının və humanitar yardımın çatdırılmasının sürətləndirilməsinin vacibliyini vurğulayıb. Aramsız yağış Dunay çayında suyun səviyyəsinin artmasına səbəb olub. Budapeştdə yollar, qatar reysləri su altında qalıb. Çayın səviyyəsinin sahildən 35 sm-ə qədər yüksəldiyi bildirilir. Daşqına qarşı ikinci səviyyəli hazırlıq elan olunub, sahilə yaxın dayanacaqlardan avtomobillər təhlükəsiz əraziyə aparılıb. Avropada sel təhlükəsi tək Dunayda deyil. Qeyd edək ki, Niderlandın Esel çayında da suyun səviyyəsi artıb. Deventer kəndində də bəzi ərazilər su altında qalıb. Çayın sahilinə qum torbaları düzülüb.
Və sonda, Qazaxıstanın paytaxtı Astana şəhəri yeni il üçün turistləri qarşılamağa hazırdır. Şəhərin bayram ab-havasını şərhsiz təqdim edirik. Dəyərli izləyicilər, İTV Xəbərdən bu saata bu qədər. Növbəti buraxılışımız saat 12-də olacaq. Sağ olun, salamat qalın.